Bugün idman dərsinə başlayırıq. Dizləri yuxarı qaldıraraq qaçırıq. Yanlardan. Dabanları yuxarı qaldıraraq qaçırıq. Yanlardan. Ulduz hərəkəti. İndi isə keçirik isinmə hərəkətlərinə. Əllər beldə, boynun dairəvi hərəkəti. Əllər çiyində, çiyinlərin dairəvi hərəkəti. Əllər beldə, belin dairəvi hərəkəti. Əllər dizdə, dizlərin dairəvi hərəkəti. Dəyirman hərəkəti. İndi isə düşürük jim vəziyyətinə, jim edirik. İndi isə pres hərəkəti. Əziz şagirdlər, indi isə keçirik əsas hərəkətlərə. Tək ayaq üzərində əyilib qalxmalar. Jim vəziyyətində ayaqların hərəkəti. Axırıncı əsas hərəkətimiz tullanaraq əllərimizi ayaqlarımıza birləşdiririk. Və sonra tənəffüs bərpa edici hərəkətlərə keçirik. Və bununla da dərsimiz yekunlaşdı. Növbəti dərslərdə görüşənədək.